Salam əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Neçə vaxt ki bu hansı ki arzusunda olduğumuz bir gözəl bir layihəmiz bugün işıq üzü gördü. Xoş ovqat verilişi. Hər gün eyni vaxtda 5 gün, həftə içi 5 gün bizim gözəl bu layihəmizi burada bizim fikirlərimiz, əqidəmiz, amalımız ondan ibarətdir ki, gedin uşaqlar. Uğurlar sizə, gedin. Köklü sazı saz evimin bunlar üzvləridir, tələbələridir və Rahil Şamaxlı köklü saz yarışmamızın qalibi və Əli Siyazənli. O birləri hər biri mənim tələbəmdir. Bizim əqidəmiz, əmalımız ondan ibarətdir ki, bizim Dədə Qorquddan üzü bizdən biraz qalan müqəddəs aşıq sənətinin istəyirik ki, həmiş olduğu kimi yenə də və muğamlarımızı, aşıq sənətinin davamçılarını hər zaman bu bizim xoş ovqat verilişində sizlərin qarşısına çıxardıq. Və bizim hər gün bizim burada Rasim Hüseynovun rəhbəri ilə ovqat, xoş ovqat, instrumental ansamblı. Siz də bizim hər zaman bizim verişimizdə olacaqsınız. Sizə də çox təşəkkürüm bildirirəm. Və ən böyük təşəkkürüm Lider TV-nin rəhbərliyinədir, həmiş olduğu kimi. Ona görə yenə Lider TV-nin rəhbərliyinə çox dərin təşəkkürüm bildirirəm ki, burada bir neçə də mənim layihələrim işıq üzü görüb. Ən əxsus da köklə sazı yarışmam Azərbaycana, nəinki Azərbaycana, dünyanın hər bir yerinə o layihə səs saldı. Oradan ən azından bir 200-dən çox bizim gənc saz ifaçılarımız tanındı, gənclər tanındı. Ona görə kanalımızın rəhbəri başda olmaqla bütün əməkdaşlara, hamısına təşəkkürüm bildirirəm. Yaşasın liderçilər. Və belə deyək, bizim burada təbii ki, bugünkü bizim bu verilişdə mənim atam, ustadım, başımın tacı, gözümün nuru, ustad Aşıq Fərhad burada olmalıydı. Amma mənim bugün əmi oğlum Firdosinin toyudur, Şəmkir rayonun Kür qəsəbəsində. Orada bir axsaqqallıq etdiyi üçün atam o baxımdan bugün gələ bilmədi. Firdosin əmi oğlunu təbrik edirəm. Və bizim Azərbaycan aşıq sənətində mənim ən çox hörmət elədiyim 3 dənə ustad var idi. Onlardan Aşıq İsfəndiyər Rüstəmov idi və bizim Allah rəhmət eləsin Aşıq İsfəndiyərə qədəbəşlərin rəhbəri idi və Türk dünyasının çox qocaman aşığı, Aşıq Ədalət Nəsibov idi və qadınların içində ümumiyyətlə hər bir əlinə saz alan hansı ki bizim xanımlarımız, bacılarımız, anılarımız, onların hər biri təbii ki böyük üstadımız Aşıq Ulduz Sönməzdən bəhrələndi. Mən istəyirəm verişimizin ilk qonağı böyük üstadımız Aşıq Ulduz xanım buyursun. Buyurun, istədiyiniz yerdə əyləşin. Allah sizi var eləsin. Siz bizim aşıq sənətində çox böyük bir xidməti olan bir ustadlarımızdansınız. Və istədim ki, elə siz həm bizim Gədəbəyimizin, həm ümumiyyətcə Azərbaycanımızın bu sənətdə sizdən xanımların içində, sizdən yuxarı olan bir xidməti olan və ilk aşıq məktəbində siz texnikumu ilk dəfə siz asmışsınız. Bunun hamısını mən bilirəm. Ona görə istədim ki, sizdən çox tərəfdən təşəkkürümü bildirəm ki, siz bugün mənim sözümü yerə salmadınız. Belə müqəddəs qədəmlərinizi bizim verilişimizə gəldiniz. Xoş gəlmişsiniz. Buyurun. Çox sağ ol, Namiq. Əvvəla Lider kanalına çox təşəkkür edirəm ki, xalqın milli, mənəvi dəyərinə qiymət verdiyinə görə. Sonra sənə çox təşəkkür edirəm. Nəyə görə? Bilsən, sənəti yaymaq, sənəti yaşatmaq hər sənətkara qismət olmur. Bax, bunu mən öz həyat yolumdan bilirəm. Kimsə nəyəsə görə 5-10 dənə hava öyrənir, bununla kifayətlənir. Amma sən çox sağ ol, sənin verilişin uğurlu, xeyirli olsun. Sənə çox təşəkkür edirəm ki, bu qədər əlində saz uşaqları görəndə inanırsan mənim nə qədər elə bil məni götürüb qoydular o Gədəbəydəki Haça Qayanın başına, o qədər ucaldım. Çox sağ ol, sənin də çox böyük xidmətlərin var. Təşəkkür edirəm sənə, uğurlu, xeyirli olsun. Allah sizlərə can sağlığı versin. Bizim ilk o vaxt ki, aşıq sənətinin ümumiyyətcə çərçivəsində böyük xidməti olan bizim Allah cənab prezidentimizə can sağlığı versin və UNESCO-nun və ISESCO-nun xoş mərəmli səfiri və vitsi prezidentimiz Mehriban xanım sağ olsun ki, hər zaman aşıq sənəti, muğam sənəti çox vaxtlar belə deyildi. Əlbəttə onların dəyər verməsəydi, xidmətlər olmasaydı, sənətimiz bu qədər uzala bilməzdi əlbəttə. Və Lider TV-nin rəhbəri və siz sağ olun ki, ilk aşıq yarışmasını, bax indi bizim aşıqlarımız var, aşıq 58-ci ildə. Allah aşıq
Azər Xanaroğluna rəhmət eləsin. Aşıq Avdı, ondan sonra bir çox aşıqlar var da, hansı ki bir dəqiqə gündəm olan aşıqlardır. Onların hər birinin siz Allah bizim gözəl şairimiz Həsən Mirzəyə də rəhmət eləsin. Həsən Mirzə və Aşıq Ədalət nəsli bir çox orada hansı ki sənətkarlarımız var idi və orada Ulduz xanım da müsif kürsündə əyləşirdi. Ulduz xanımın aşıqlar o qədər çalışırdı ki birdən Ulduz xanımına qiymət alsın. Öpürəm sizi. Buyurun əyləşin, xoş gəlmisiniz. Və bizim bir xalq artistimiz, o kişi böyük bir əfsanəvi sənətkardır. Gözəl sənətkardır. Mənim atam da, mən özüm də gənc vaxtlarımda onun ahəstə getəyi sarvan. Yəqin ki, bildiniz ki, söhbət kimlə gedir. Xalq artistimiz Teymur Mustafayev, xoş gəlir. Əmi, bəs bir-iki söz yox, əmi. Deyir ki, bilsəm, axsaqqalsız yerdə oturmaq olmaz. Siz bizim, mən istədim ki, bu verişdə bizim iki dənə böyük nəhəng sənətkarımız burada olsun. O, bizim gözəl sənətkarlarımız da gələcək. İndi biraz az sonra təqdim edəcəm. Yəni, böyüklərdən xeyir dua almaq həmişə bizim üçün xoş olar. Buyur, Teymur əmi. Aşıq Namik Fərhad oğlu. Can əmi. Fərhad kişini görmürəm. Fərhad kişi Gədəbəydədir. İnşallah gələn verilişlərimizdə gələn inşallah. İnşallah. Sizi ürəkdən təbrik edirəm. Can, var olun, əmi. Sizin təcrübəz yaşınızdan çoxdur. Çünki bu cavan yaşındakı bu layihələri siz keçirirsiniz. Bu hamısı vətənimizə, xalqımızın xeyrinədir. Ona görə ki, bizim sənəti siz xüsusilə də aşıq sənətin göylərə qaldırırsınız. Eyni zamanda xanəndələri də dəvət edirsiniz. Sənin uzun layihəmizdə, bəli. Həmişə siz münsif kimi Sabir Əliyev, siz, Rəhlə xanım, orada münsif kimi həmişə əyləşirsiniz. Zamaşır Məlliyim, Firuzə xanım, bəli. Bu layihədə, bu xoş ovqat layihəsində, xoşdur mənə zülfündə gəzən xoş ovqat olsam. Can, əmi. Sizə uzun ömür, can sağlığı ki, bu layihələrin sayı çox olsun. Azərbaycana siz öz sahəzdə, öz musiqizdə xeyir verirsiniz. Xeyirli, uğurlu olsun. Var olun, əmi. Əyləşin, birazdan saat yarım, biz 2 saat efirdəyik inşallah. Və əziz tamaşaçılar, efir boyu 69-65 nümrəsi görürsünüz. ADSL nümrədən ora zəhv vura bilərsiniz, efirimizə qoşula bilərsiniz və yaxud mesaj yaza bilərsiniz. 2 aydan bir verişimizdə bir avtomobil oynayacaq. Ən çox kimin əgər nümrəsi orada çıxarsa, ona bir avtomobil mən tərəfindən qazanacaq avtomobil. Və verişimizin sponsoru Bompanidir. Bompani tərəfindən qiymətli hədiyələrimiz var. Görürsünüz burada. Hər həftə hansı ki kim çoxlu zəhv vuracaqsa, orada adı çıxacaqsa, ona da qiymətli Bompani tərəfindən İtalyan avadanlığıdır. Oradan da gözəl hədiyələr qazana bilərsiniz. Və çox gözəl bizim bir müğənnimiz var. O xanımın, Ulduz xanım, mən o qədər xətini çox istəyirəm ki, uşaqla uşaqdır, böyüklə böyüklə. Bir neçə gün öncə də qardaş kanallarda ad günü oldu xanımın. Hamımızın mənim ürəyim sənsən, vur davulu davulçu. Gözəl müğənnimiz, gözəl insan. Mənzura xanım Musayeva, mənim əziz dostum. Xoş gəlmişsiniz. Siz də xoş gəlmişsiniz. Əyləşin. Və istəyirəm mənim çox gözəl, əziz bir, çox hörmət elədiyim o xanımın xanım xatınlığına və onun ədəb ərkanına, tərbiyəsinə. Çünki siz necədir? O bizim, deyir, ustad oğlu, ustad qızı şəhərdə olmaz. Onun ədəb ərkanı, onun xanım xatınlığı, onun gözəlliyi, onun ədəb ərkanı Azərbaycanda hər kəs o xanımı çox sevir. O kimdir? Bizim sadəqət ulduz. Buyursun, əzizimiz, dəyəri dostumuz və gözəl müğənnimiz sadəqət ulduz. Xoş gəlin sən, əziz dostum. Var ol. İstəyirsən, burada eyləş. Orada eyləş. Ağ çəyimdən bu gözəl güllər sizin hər birinizindir. Ağ çəyim də sağ olsun. Və bizim... Hə, nəsə güllər deyən... Ağ çəyimə güllər deyən az göndərib. Hə, bu... Bir dənə də bizim bir gözəl hər verişimizdə, buradadır, yox, 4 dənədir. Hər verişimizdə bizim dəyəri media işçilərindən jurnalist dostlarımız olacaq. Onlardan da gənc bir jurnalist var, bizim dostumuz Rəqsana xanım. Buyur, Rəqsana xanım. Siz də xoş gəlmişsiniz.
bu küllər sindi. Buyurun əyləşin. Əziz tamaşaçılar, qısa reklamlardan sonra burada çox bir vurs atlasın olacaq ki, burada gözəl bir ovqatınızı sizin köhləyirik, sazla, sözlə, Ulduz xanım, Temir Əmül, Mənzura xanım və Sədaqət xanım buradasa və ən əxsus da xoş ovqat ansamblu buradasa ovqatınız xoş olacaq. Reklamlar.
Ulduz xanım, sizin o səs sizə qüvvət, sizin ürəyinizə qüvvət. Mən söpürəm. Valla bilirsiniz necədir? Bu səsdə, nə bilim, mənim o gəncliyim, o Gədəbəydə, nə bilim, o Aşıq Fəhradın o sazından, o hansı ki anamın o laylasın. Bu el havası, bu qarası havası çox... Bunu Allah aşıq ədalət nəsib ova rəhmət eləsin. Bunu çox gözəl oxuyub vaxtı ilə də bilsiniz ki, aşıq ədalət nəsib bunu oxumuşdu o vaxtı. Aşıq qəhrəmanla, tələbəsi Kərəm İncəli ilə. Amma bunu bu müasir formada, bunun sintezi, aranjmanı kimi edib aranjmanla? Əvəz Muradovu buradan salamlayıram. Bizim klasik musiqini, aşıq sənətini, bütün klasik musiqinin klasik formasını ən dərindən bilən Əvəz Muradovdur. Bizim bir neçə aşıq havalarımızı Əvəz aranjirovka eləyib. Ona buradan salamımı göndərirəm, sağ olsun. Nə yaxşı ki, duyanlar, başa düşənlər var. Mən inandırım siz, Ulduz xanım, bu Sədaqət xanım sağ olsun, xahiş elədim ki, Ulduz xanım, bir vasitə-vasitəsilə, buna bəlkə bir, mən deysəm, gündə bir 10 dəfə qulaq asıram. Nə bilim, burada bu səs, bu ifa, bu aranjım, bu sən necədir? Mənim o qədər əsəblərimi sakitləşdirir ki, sözün yaxşı mənası. Sən elə bilməsinlər ki, biz Gədəbəydənik, bir-birimizi tərif edirik. Yox, olan deyirək. Dağların ucası varsa, orada gözəl səslər var. Valla, məni tanıyan hər kəs bilir ki, mən tənqidçi aşığam. Yəni, bəyənmədiyim bir şey heç bir zaman deyə bilmərəm. Amma mən siz, hətta siz də dediniz ki, başqa bir, bəlkə bir şan mahnıq. Bu verişin adı Xoş Ovqatdır. Sizin bu səsinizlə, oxumağınızla bizim könlümüzü çox xoş elədiniz. Ovqatımız yüksək elədiniz. Var olun. Çox sağ olun. Buyurun, Namik Qurban sənə. Uğurlu olsun verilişin, xeyirli olsun. Çox təşəkkür eləyirəm bizi dəvət elədiyinə görə. Borcumuzdur, sağ olun ki, gəlmişsiniz. Bizim borcumuzdur. Sazın sözün işığına dünyanı yığaq. Var olun, var olun, var olun. Buyurun, əyləşin. Hə, bizim veriş boyu bizə dəstək olan bizim dostlarımız var. Malik Şövqoğlu, zəhmət olmasa mənim tələbəm. Gəl sən bu ustadın sazını etibarlı bir yerdə saxla. Çox etibarlı bir yerdə, ha, ustadın sazıdır. Və bizim təşkilatı, sponsorlarımız var. Slavenka suları, bizim Gədəbəyimizin o dağlarından. Sizə bəlkə, can, qoy, biraz ustada Slavenka suyundan sizə. Slavenka suları çox gözəldir. Bizim Ulduz 21-21-ə Zəhvurov bizim Slavenka sularından. İndi yaqın ki, uşaqlar birazdan bu Slavenka sularından və Bompani'dən, Bompani'nin avadanlığından bizə gözəl bir çay dəmiləcək. Və bizim gözəl bir Sultan İstirahat Mərkəzi var. Ona da təşəkkürümüzü bildiririk. Sonra sponsorlardan kim var? Axçayım bizim sağ olsun ki, bax, belə gözəl bizim stüdyamızı bəzəyib. Və mənim təbii ki, illərdir, bu indiyənəcən ən gözəl iş gördüyüm bir işlərdən də biri olur ki, bu aşıq məktəbini asılmışam, düz ustadın yanında danışmaq bir az. Amma Ulduz xanım, bir 100-dən çox tələbələr, 2 il müddətinə bir 100-dən çox gənclər. Bax, burada məsələn, o uşaqlar görürsünüz, lasınlandılar, qardaş bazıdırlar, gənc, gəlin bura, zəhmət olmasa, gəlin bura. Bunların hər ikisi bir baləcə bir gənc uşaqların bu yaşda məsələn, aşıq sənətinə gəlmək görürsünüz. Bunların hər ikisi evdə ekizdirlər. İkiz qardaş bazıdırlar. Bir neçə ildən sonra bu uşaqlar, bir 11 ildən bunun valideyn, atası bizim dostumuzdur. 11 ildən sonra qurban olduğum Allah bunlara bir dənə şirin bir pay qismət edib. Anası da müəllimədir. Görsün, bunlar bizim əgər bir halda ki, mən dünə deyək ki, kim gələcək aşıqlardan, deyir Ulduz xanım. Deyir, mən də sasımız o da sizim, qosasım Ulduz xanımın sası kim olsun. Sən də qurar arası edirəm. Əziz uşaqlar, siz də əziz gənclər, mənə tələbəm var, 59 yaşında var. Keçən də həftəki efirimizdə gətirmişdim. 59 yaşında bu adam gəlib saz öyrədir. Bax, o köhlə sazı, dostluq günə tətinin yanında... Mikrofon daşına zəhmət olmasın. Deyirəm ki, o vaxt öyrənmə yaxşıdır da, bekar vaxtları çox olur. Efir boyu köklü sazın əlaqə nümrələri gedir. Şəxsən mənim özümlə əlaqə saxla bilərsiniz. Mən indi istərdim ki, bizim əmimiz, gözəl sənətkarımız, həmişə dediyim kimi, ustaz sənətkarımız, Temir əmi, Temir əmidir də. Gör, Temir əmi ilk dəfə Azərbaycanda mən deyərdim ki, düetləri ilk dəfə Temir Mustafa və Nazakət xanım Temirova. Ayqıza, bunu elə Məmmədova, Məmmədova. Əmi, öz də əmi deyir ki, canını oxuyacağım. İndi birazdan sonra hər kəs sandı oxuyacaq. Ulduz xanım da, Sədaqət xanım da. Siz elə ansambul dəvət eləmişsiniz. Rasim müəllimin ansambulun. Bunların yanında mən fonoqram oxusam, mənə yaraşmaz. Canəmi. Amma bir söz də deyim, Namiq müəllim. Can. Aparıcılığınız
Heç də sənət üzdən geri qalmır ha. Əmir canı. Sağ olun əmir. Yenə kanalımızın rəhbəri sağ olsun ki bizə bu şəraiti yaradıblar. Sən əmir. Bir nə oxsan əmir, bir bəndə o ahəstə gedəy sarvan oxuda. O sizin o peysatınızdır da. Mənim atam da Gədəbəydən baxır, Ulduz xanımı salamlayır və buradakı sənətkarlarımızı. Deyir əmiyə xüsusi salamımı çatdır. Əmir buyur. Buyur, buyur. Bunu götür. Burada oxuyursan əmi. Burada oxuyursan can əmi. Başdır. Əmi qabalı gətirməmsən. Keşkə qabalı da gətirərdin. Evi yoxdur. Qasım əlim, yalla. Qorxuya saldığım günlər olaydı. 5 il yox, 10 il yox, 5-10 dəqiqəlik müqəssir olduğum günlər olaydı. Kireyli güzarlı söz yaza yaza, küçəydi, çəkəydi özümü naza, taxtaya sim qoşub o gözəl qıza kərəmi saldığım günlər olaydı. Gözüm qalıb o sevdanın dalınca, kaş yadımda qalmayaydı dalınca. Şanlı məktub yazır. Cavab indiki gün WhatsApp yox idi. Aynən gözləyirdim ki, görüm mesajın cavabı nə gəlir. Şanlı məktub yazıb cavab alınca nigaran qaldığım günlər olayım. Gəzirəm, tapıram ayəmi, aranı, dağı. Könül içkin düşüb ömrün o çağı. Qəhbik qəhbik yığıb bir boyun bağı. Yadigar aldığım günlər olayım. Sucayətəm, qəm ağartdı başımı. Fələk sindanları atıb daşımı, ay Ulduz xalım, təzə yola salıb 14 yaşımı, 15-ə dolduğum günlər olaydı. Buyur əmir, buyur. Yox əhdinin bir yadı heç bitməz onun bir dadı heç çıxmaz gönüldən yadı heç ən xoş zamanımdır gedək Seyredim efsun ile Pünhan kılım ben derdimi Ben derdimi Ben derdimi Pünhan işim çıldı üze Seyreyle kanımdır Giden uyul hay aman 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 uyuyayım Bana Deyirəm bəlkə, birin Ulduz xanım deyə, bir şeir deyə, ustadın öz şeirindən, Ulduz xanım öz şeirinizdən deyə. Gür saçlarım pərişandı bu axşam, sənin həsrətindən çözələnibdir. Demədin mi gözü yolda qalan var, yoxsa ürəyinə düzələnibdir.
sənə adi gəlir bu ilqar, mənimsə əhdimə ehtibarım var. Çaşa bilməz qəlbimdəki duyğular, ələkdən xəlbirdən düzələribdir. Bəlkə dərk etmirəm, ağlım çaşıbdır. Ürək sözə baxmır, dil dolaşıbdır. Səbri qərar öz həddini aşıbdır, ulduzun səbrinə köz ələribdir. Bir an dayan ey sarban, ey sarban, ey sarban. Qoyma gedə bu karvan bana. Al sərvə uymuşdur gönlüm, sərv rəvanımdır gedən, rəvanımdır gedən sədi. Sənə layiq deyil yardan giləyə bir vəfa. Gördüm mən ondan çox cəfa. Səbri təvanımdır gedən, aylı gecə sərin külə göy çəmən. Gördü yanımız ətir saçan yasəmən. Aylı gecə sərin külə göy çəmən. Gördü yanımız ətir saçan yasəmən. Ancaq məni heyrətlərə gəhək edəyən. Ancaq məni heyrətlərə gəhək edəyən. Nə çəmən olsun əmi, var olun ay əmi. Bu canlı bu yaşda 79 yaşında. Hə əmi? Bəli, bəli. Bəli, 79 yaşında, 35 yaşında maşallah. Cəmi cavan oğlandır. Kimi nəzərdə tutursunuz o 70? Mən özümü, özümü. Lider TV-də reklamlar, reklamlardan sonra buradayıq. Dincəl, aşıq Namiq Fərhadoğlu'nun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Thank you.
yerdə göydə. Məzura xanım. Valla, mən sizin son vaxtlar hası erişənliyinə gedəm. Baxılırdı mən mahnım milyon yarımı keçib baxışı. Onu götürüb pozdurublar. Eyb yoxdur. Biz, bir aya milyon yarım. Namı Fərhad oğlu ofşir YouTube kanalı var. Pul verib yazdırmıram, heç sayını artırmıram. Mən kanalıma yüklərəm bu verilişi. Yenə 1 milyon izləyirəm. Ayrıca bunu başqa, mənim ürəyim sənsən, sonra deyin ona. Deyin ona, apar məni buralardan, davulçu, yarım gözlər məni. Maşallah olsun, bir-biri de. Bəli, mənim bütün mahnılarım gitti, yəni xalq tərəfindən sevilir. Namik, sənin də verilişinə uğurlar arzulayıram. Sağ ol, əzizim, əziz dostum. Sən öz üzərində çalışan bir insansan, sənə uğurlar arzulayıram. Tək ki, bütün evladlar, bütün, nə deyim, bütün insanlar sənin kimi olsun, çalışsınlar. Bax, verilişin birini bağlayırsan, birini açırsan, o biri verilişlərin yerində, bir neçə kanallarda sənin uğurların var. Biz də hamımız, sənin dostların təbii ki, buna sevinirlər. İstəməyənlərin də bağrı çartdırır. Təbii ki, bu olan bir şeydir həyatda. Biz Azərbaycan Respublikasının incəsənətinə xidmət edirik. Mən bilirsən ki, ümumi götürmə paxıl adam deyiləm. Həmişə səni də çox istəyirəm, sənin uğurlarına da sevinirəm. Uğurlar arzulayıram. Məncura xanım, bizim şov biznesdə görək nə baş verir. Bizim Rəqsana xanım görək, hələ indi ilk efirdir, çox belə dərindən danışma, yüngülvari danış. Görək bizim incəsənətimizdə nə baş verir, sən də buyur fikrini alaq. Hər həftə bizim dəyərli jurnalist dostlarımızı verişlərimizdə qonaq olacaqlar və siz də bizə bir kömək, bir də bir kömək edəsiniz verişimizlə bağlı. Buyurun. Salam, bir daha sizi və əziz qonaqlarımızı salamlayıram və burada sizlərlə bir arada olmaq mənim üçün şərəfdir, qürurdur. Kamera baxın. Və Namik müəllim, sizə ilk verilişinizdə, verilişinizin ilk günündə uğurlar arzulayıram. Necə deyərlər, xeyirli, uğurlu və davamlı olsun. Yəqin ki, digər verilişlərimizdə, digər proqramlarımızda da şov biznes haqqında xəbərləri görəcəksiniz. Xeyr, bugün yox. Bugün asılışdır, çox danışmayaq, ifalara çox üstünlük verək. Mən indi, əziz tamaşaçılar, canlı bir ifa gəldi. Mən indi Sədaqət xanımdan bir xahiş etsəm, bir ustad qızı kimi və yaxud da bir, mən də bir ustad oğlu kimi, mənim sözümü yerə salar, salmaz. Məncura xanım, sizcə? Salmaz. Mən istəyirəm ki, bizim əzizimiz, gözəl səsli, bal səsli Sədaqət xanım, o vaxtı mən bunu verişdə baxmışam, siz dilqamı havası oxumusunuz. Mən istərdim ki, mən canlı ifa edim, sonra sizin mahnınız gəlir. Bircə bəndə olsun, dilqamını oxuyasınız. Bircə bənd. Can, can. Qoy görək, bu dilqamı, dilqamı üstə köhlənək görək. Bizim xoş ovqatımız, əsas da saz sevənlər biləm ki, dilqamı havasını səbirsizliklə gözləyir. Bəyək el havasını Ulduz xanım ustadımız oxudu. İndi də bir qaras havasına zəhmət olmasa siz də buyurun gəlin meydana. Xoş ovqat meydanına. Gözüm ay balam ağlağandı.
Namık Ferhadoğlu, sizin bu ifya ancak Sadakat Hanım bacardı okumak. Vallahi efendim. Eşk olsun, her iki subaysız. Toylarınızda Allah koysa. İnşallah. Vallahi sağ olun Emin. Siz kimi bir üstü. Ben isterdim öyle bizim güzel müğendimiz, aziz dostumuz öyle Sadakat Hanım bir tane de bu ifadan sonra öz manasını bir tane buyursun. Çok sağ ol Namık. Çok haddinden artık böyle. Ürəyimcə oldu bu ifa. Heç vaxt imkan düşməmişdi bunu belə birdən oldu. O mikrofonu yox. Bir dənə üzr istəyirəm bu mikrofona. Bir dənə buyurun buna danışaq. Yəni həqiqətən də bunu Allah şahiddir ki, bu bizim həm məşqimiz idi, həm oxumağımız idi. İlk dəfə belə oxudum. İndi ekspront ifalar həmişə gözəl alınır. Siz təbii ki, illərin peşəkar ustadımız, sənətkarımızın qızı, siz özünüz də gözəl bir sənətkarsınız. Ona görə var olun. Səsinizə qüvvət. İndi bir dənə şən mahnı oxuyum da bundan sonra. Buyurun, buyurun. Mənzərə xanımla da biz oynayaq. Hətta rəq. Thank you.
verəm, ən böyük təşəkkürə kimədir? Ulduz xanıma ki, belə ədəbli, ərkənli. Oğlum səni doğan anaya. Səni doğdu, məni saldı bəlaya. Eşk olsun Ulduz xanıma. Bu Sədaqət xanımın o qədər gözəl səsi var ki, yəni bilirsiniz necədir? Bu təbii ki, ustaddan bəhrələnir. Çox Sədaqət əzizim, sənin o qədər gözəl həqiqi mənada aşıq havaları, bəstəkar havaları, həm də bizim şey dövlət televiziyasının salistidir. Bizim Sədaqət xanım var olun. İndi istərdik ki, bir dənə də Mənzura xanımdan bir mahnı gəlsin. Gəlsin. Və əziz dostlar, 69-65'e bir çox zəhlər var. Azərbaycanımızın hər bir yerindən mesajlar yazdılar. Mən sevənləri xahiş edirəm, mənə çoxlu mesajlar yazsınlar. İnşallah gələn verirsən. Mən sevənlər öpürəm. Bugün yox. Bugün ilk efirimizi deyən. Ona görə çox zəhlər qoşa bilmirik. Amma Azərbaycanımızın bir çox yerlənən AZS-in nümrəsindən zəhlər var. Bəkir Xoşdur var. Bizim Gədəbəydən gözəl bir şairimiz. Sizi salamlayır. Ulduz xanımı salamlayır. Sadəqət xanımız. Bəkir Xoşdur var. Şair. Salamlayırıq. Hər zaman saat neçədə açsınlar, ekran qarşısında saat olsunlar. Saat 1-də, 13:00-da. Hər gün. Hər gün. Beş gün. Hər seçi 5 gün. Həftə içi 5 gün. 13:00-da liderlərin məkanı. Liderə baxın ki, siz də lider olun. Buyurun. Bəli. Buyurun. Gəlsin ana laylası mahnısı. Gəlsin ana laylası.
deyil, Mənzərə xanım deyil, canını oxuyacaq. İnsanlık qocaldır zaman. Qocaldır insanın, qocaldır zaman. Ürəyin ateşi, gözü qocaldır. Ay belə dağları, daşları qocaldan zaman. Ay belə dağları, daşları qocaldan zaman. Bəs niyə bilmirəm, özüm qocalmır bala. Getdi baharımız yer nişana. Getdi baharımız yer nişana. Belə düzlər qara qaldı, yanşadı. Mənim kim bir quru başa qaldı. Mənim kim bir quru başa qaldı. Nə eləyək ürəyim, gözüm qocalmı. Hoş geldiniz. Var olun Mənzərə xanım, çox sağ olun. Xoş ovqatın bompani və köklə sazı və Sultan İstirahət Mərkəzi və 69-65-ə zəhv vura bilərsiniz, əziz dostlar. Axçəyim və mənim illərdir çox dəyərli bir dostumuz var. Çox hörmətli Azər Xalçanın direktoru, professor, incəsənət xadimi Vidadi Muradov cənablarına dərin təşəkkürümü bildirirəm. Və Azər İlmənin rəhbəri sağ olsun ki, bizə bu gözəl xalçanı, bax burada görürsünüz əziz tamaşaçılar, siz də çox gözəl bir, Azər İlmədən əziz tamaşaçılar, siz də gedib gözəl xalçaları əldə edə bilərsiniz. Orada xalçalar var ki, 100 ilin, 200 ilin xalçaları var. Çox gözəl xalçadır və oranın rəhbəri Vidadi Muradov cənablarına çox dərin təşəkkürümü bildirirəm ki, o ki də bizim saz və xalça bizim qədim alətlərimizdir. Həmişə saz xalçanın üstündə anasılar, belə deyək. Və Rasim Hüseynov, çox hörmətli mənim əziz dostum. Sən de görün bizim bu musiqiçilər kimlərdir? Tanıyıram, amma onları təqdim elə ki, o bizim dostlarımız da, Azərbaycan xalqı da bizim bu dəyərli dostlarımız musiqiçiləri salamlasınlar. Buyur. Çox sağ olun Namiq bəy. Uğurlu olsun verilişiniz. Verilişimiz. Sən mənim hamıdır verilişimiz. Sizləri salamlayıram, tamaşaçıları salamlayıram. Bəli, bizim ansam, bizim erşənliyinə bax əziz tamaşaçılar. Bax beləncənəcə, belə hamımızı birgə dəvət edə bilərsiniz. Bizim arzumuz nədir? Toy nişan olsun, gözəl günlər olsun. Buyur. Bəli. Nicat Qarmonda, gözəl musiqiçi. Tural. Gitarada. Gitarada. Polad mənim dostum,
klavişnik güzel. Bizi müşahiyyət edir. Gözəl musiqiçi. O cümlədən bu nağara ifasını da mənim illər dostumdur. Çox gözəl ifasıdır o. Hər kəs tanıyır. Bəs əsr eş olmuş Elçin. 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 Çox sağ olun. Elçin qardaşım, sizə salamlayıram və yenə bütün kameramanlar, Lidiya TV-nin əməkdaşları, buranın axırana. Bu deyir həftədə bir dəfə olur. Deyir yox, hər gün, hər gün. Bax belə. Əmi, buyurun. İndi istərdim ki, bizim əmi, buyur. Nə sözünüz var? Buyurun. Hər gün olur. Əmi, buyurun danışın. Siz ona görə ki, can. Bu səviyyəli bir verilişdir. Əmi, sizin danışmanız da bizim üçün bir tarixdir, valla. Biz özümüzü xoşbəxt sayırıq ki, Namiq Qaraçuxuru deyirik, özümü bəxtəvər sayıram ki, Ulduz xanımla sizlə bir səhnəni paylaşırıq. Məzura xanım bizim əzimizdir, ürəyimizdir, elə də çox. Amma siz gör neçə illərdir, Bəhman Vətənoğlu'nun bir gözəl yeri var, həmişə onu mən deyirəm, Allah sömürü versin. Deyir, min il bizdən sonra gələn nəvələr, gəlmişik, getmişik, nə biləcəklər? Yadigar qalmasa onlara bizdən, biz nələr etmişik, nə biləcəklər? Ulduz xanımın o qarası oxumağı, misirə... Ulduz xanım bizim incəsənət aləmində ərəb zəngidir. Bu, siz necədir? Və Temir əmi, buyurun, Temir əmi. Sözünü deyək, sizin həstə gedirik, Sərvan. İnandırım sizə o qədər tamaşaçılar tərəfindən zəhlər gəldi ki, və mənə dedilər ki, Namiq bəy, sağ ol ki, o həstə gedirik, Sərvanı əmidən biz eşitdik. Buyur əmi. Sağ olsun. Amma Ulduz xanım incimesə o qaraçı qız var. Can. Arada bir qaraçı qız desəm incimez görəsən. Çünki onu elə ifa elədi. Can. Qız elə gərək qara buğdayı olsun. Can, nə da? Əmir canım. Çox sağ ol. Namiq, sözümün yarısını əvvəldə dedim. Qalanını da sonra verilişin axırına saxlamışam. Yəni bizim bu qaraçı oxudum ki, ha. Həmin o qaraçı oxudum Əvəz Muradovun aranjirovkasından. Sonra mənim 5-ci kitabımın təqdimatı oldu. Həm qaraçı, yəni el havasının, həm də 5-ci kitabımın Mən belə yaşadım, sizi bilmirəm adlı kitabımın. Aşıqlar biri ilə bir gəlsin. Aşıqlar birliyi. Məhərrəm əlbə salamlayırıq. Məhərrəm əllim, yəni Aşıqlar Birliyinin, bir də Mədəniyyət Nazirliyinin təşkilatlığı ilə hər orada zəhmət olanları, hər birini salamlayıram. Amma buradan bir sözüm də qalıb gərək əvvəlcən deyərdim. Fərhad mə, Aşıq Fərhadı buradan salamlayıram. İmumiyyətlə bütün Qədəbəy cəmaatını salamlayıram. Ay ellər, obalar, gözünüz aydın olsun. Aşıqlarınız var olsun. Sənətiniz həmişə daim yaşasın. O dağların havası, suyu, gözəl səsləri halalınız olsun. Can, var olun ustad. Allah var eləsin. İndi istərdim ki, əziz tamaşaçılar, Ulduz xanımın və Sədaqət xanımın klasik havalardan olan ofşarı havası, bunların bir yerdə götürməmişsiniz onu? Sizin indi nə gəlir? Nə mahnı gəlir? Canlı ifa, mənə deyirlər ki, nə qədər var bizim verişimizin bitməyinə vaxtımız? 5 dəqiqəmiz var. 5 dəqiqə müddətinə vaxt, təbii ki, hamı vaxta, vaxt qarşısında hamımız acizik. Mən, hə, görsünüz nə gəlir? İndi bugünkü verişi sponsorlarımıza təşəkkürümüzü bildirirək. İndi mən istərdim ki, elə hamımız birgə. Bir gözəl bir mahnı ilə. Əziz dostlar, sabah eyni vaxtda, eyni məkanda, Lidiya TV-də saat 13:00-da bizi izləməyi unutmayın. Yenə sponsorlarımıza, Slavenka sularına, Bumpaniyə və Sultan Sərayət Mərkəzinə və Kökrə sazı. Saz evinə təşəkkürümüzü bildirək. Belə, sabah eyni məkanda və Rasim müəllim, sizin ansamblar, xoş ovqat ansamblar, eşq olsun. Siz başlar əmi, biz şəhər mahallardan yekunlaşdırıq. Buyur, buyur əmi, buyur, can əmi. Bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl, durgən azlanan.
aşık sevet sassız olmaz. Güzel gelin nasız olmaz. Güzel gelin nasız olmaz. Dostlarsız sözsüz olmaz. Dostlarsız sözsüz olmaz. Dur gel nazlana nazlana. Kala nazlana nazlana. Dur gel nazlana nazlana. Kala nazlana nazlana. Dur gel nazlana nazlana. Gel. Nazlana nazlana. Hanım nazlana nazlana. Daha məndə dözüm yoxdur azalım. Bir hədi bizdə də qurban kəsilsin. Canı satım qurbanını azalım. Soyuqluğun ürəyimə toxundu. Möhnətindən mənə köynək toxundu. Tut əlimdən yanağına toxundu. Dərmanımı çox qıymasən azalım. Kimin bu dünyada yarı sən olsan. Şirin-şirin xəyallara o dalar. Çəkdiyim dərdlərə yarı sən olsan, həsrətindən leysən yağış, o da var. Heç bilmədim nə vaxt düşdün yada sən. Gözlərimdə yatək lalə, yada sən. Saslarından ay zalım, bir tel qıysan, yada sən. Ürəyimi tikan kimi, o da var. Buyursun ustadımız Ulduz. Dostum, qalxaq yasamaldan yuxarı. Qafar bulağını yalından belə. Doğma Gədəbəyim məğrur dayanıb obasından belə, elindən belə. Tanrım yazıb gözəlliyə fərmanı, bu dağların gözəlinə tayhanı. Gül çiçəyim min bir dərdin dərmanı, çiçəyindən belə, çölündən belə. Qələndərlə, İspəndiyər qələndər də el yaraşığı. Ulduz bir şölədir. Sönməz ışığı, avazınla belə, sazınla belə. Sən getdin, elə bil dünya boşaldım. Sən getdin, elə bil dünya boşaldım. Yazına köçüb getdi, yeri boş qaldı. Bahar ürəyimi sənsiz qışaldır. Bahar ürəyimi sənsiz qışaldır. Mən yaza vurğunam qışı neylənəm. Yoruldum sevgilim yol gözləməkdən. Yolları gözləməkdən.